Xəbər verdiyimiz kimi, ötən gün Ermənistan ordusu Laçın rayonu istiqamətində Azərbaycan silahlı qüvvələrinin mövqeylərini müxtəlif çaplı silahlardan istifadə etməklə atəşə tutub. Cavab tədbirləri zamanı Ermənistan ordusunun 4 hərbiçisi məhv edilib, 6-sı yaralanıb. Ermənistan tərəfinin təxribatının qarşısını alarkən Azərbaycan ordusunun 3 hərbiçisi şəhid olub. Şəhidlərimiz Zalov Vidadi Nizamioğlu, Həsənov Elşad Qabiloğlu, Tağıyev Səbuhi Gündüzoğludur. Əslən Saray qəsəbəsi olan şəhid Vidadi Zalovun atası Nizami Zalov bildirib ki, oğlu vətənini çox sevirdi. Vətəninə, ata-anasına qarşı sadiq oğul idi. Bizdən çox vətənini sevirdi. Ali təhsilli, yaxşı işdə işləyirdi. Məndən xəbərsiz könüllü gedib hərbi xidmətə yazılıb. 4 il xüsusi təyinatlı qüvvələrdə işlədi. Sonra quru qoşunlarına keçdi. Həmişə deyərdi ki, vətənin bu ağır günündə kostyum geyinib, qalstuk taxıb, hansısa stulda otura bilmərəm. Qeyd edək ki, Vidadi Zalov 17 İyul 1985-ci ildə Saray qəsəbəsində anadan olub və Saray qəsəbəsi 2 saylı məktəbi bitirib. O, 2003-2007-ci illərdə Azərbaycan Dövlət İqtisad Universitetində maliyyə ixtisası üzrə təhsil alıb.